Gürcü müxalifəti hakimiyyətə sabiq prezident Mikhail Saakaşvilinin mülki klinikaya köçülməsi üçün 24 saat vaxt verib. Bu barədə Saakaşvilinin saxlanıldığı Rustavi türməsinin qarşısında keçilən aksiyada Vahid Milli Hərəkət Partiyasının sədri Nika Melia danışıb. Biz Saakaşvilinin şəhər xəstəxanasına köçülməsi üçün hakimiyyətə 24 saat vaxt veririk. Əgər bu tələb icra edilməsə, biz 20:00-da bütün Gürcüstanda azadlıq meydanlarına toplanacağıq. Siyasətçi qeyd edib ki, Tiflisdə geniş miqyaslı aksiyalar keçiriləcək. Digər şərtlərimiz paytaxtdakı azadlıq meydanında keçirəcəyimiz mitingdə elan ediləcək, o bildirib. Mikhail Saakaşvili 37-ci gündür acılıq edir. Hakimiyyət onun bal, sıyıq və şirə qəbul etdiyi, buna görə də səhhətinin təhlükəli olmadığını bildirsə də, vəkilləri və həkimlər Saakaşvilinin vəziyyətinin qənaətbəxş saymırlar. Ötən gün türmə xəstəxanasına keçirilən baxışda da Saakaşvilinin müalicəsi üçün lazım olan avadanlıqların olmadığı üzə çıxmışdı. Son xəbərə görə aksiya zamanı bir nəfər də dünyasını dəyişib. İlkin məlumatlara görə gəncin aksiya zamanı halı pisləşib və o xəstəxanaya aparılarkən yolda dünyasını dəyişib. Daxili İşlər Nazirliyi ölüm faktı ilə bağlı araşdırmaya başlayıb. Forse a passare lo sua sace, a non guardi su ci, a non se, vi che le bevi, te li sa canto lo tavo su prove poi da se. Sagano e lo assate. Viveu. Anche chi dà il vino nel soldo, o sta o chi sa a chi ha. Guarda, pizzi la iva ne sviu, guarda sua strano, si sei quattro vino. Ασάγιαρο, τάς μάνα σκοτάρο, τι άρια δεύτερο τα τελικά σε όλη εδώ. Μις δεύτερο τα τελικά, ο καλτσινέ, γνωμνάτι μήγε, κάτα φρατήνε το μήγε, αστάκα σου λύσει. Σα όπτο χωσί. Κάτα μάλιστα, του αμασάγκα, άκε και με, άκε την σφάτ, να όσοι σε τα όσοι άκε, με την τέλη σαν κατέλο. Τα μη σου πλέπει, σβάγιαντε, σάγαλο, σβάγιαντε, όσα τα, τα σανάρτσι, να σβάγιαντε. Շիտոմիանի, 15-16 Նիկա Մելիան ծաղխանա, ուլտիմատումի խելի շիպլապաստա, ուլտիմատումիս արսի արիս ասամ, ուզտավոտի սատիս գանալովաշի, Միխել Սաակաշաս, Սամոխալակով, Սավադում խոպոշի արգադայիպանեն, սորատ خالقی ایساش شیک لب باد تابش و خلبیس پای دانزم. مسوبه شیرا بیتی رو گید خطر خالقی اگر پرنسپشی شد خالدک آنتی کم داتاری شیل باید خواس به کامو بیاره سینی دان. وی خوی تین اخلاق سایت کنات میدیار من داری سیری تادیش اساس فلیس از ادمینیستراسیا هری سیخیس Ես համդենիմի կարավի արիս գաշտելի, ոտք խութի մեմ գոնի, խոտոշ մերոյքի խավեր, խութի պատարակ արավի իխո գաշտելի, մտամ պիսի մետի թարթարապերում, կարավի գաշալես, համի ախտար չեպիան, թմ առամդե խորոգորջանց խալխի Та ультиматуми ја римок ретро туарка да ја понесе сакаш ус саот копоши акција чатар дебарат има смешна срам савара утод рокор шанс таа дика мелија целис да умете се бавим сакари срам киде оти акција и кнеба часата ребелим таа ус купи смо еден зе оршапат смадло барем кој поработи
სავარაუდოდ გემშვიდობებით, ანუ აქ ჩებით მაინც რადიო თავისუფლების წარმომადგენლები და შევხედავთ თუ რამე მნიშვნელოვანი მოხდა, რასაც თქვენი ყურადღების გამახვილება იქნება საჭირო, ცხადი ამას აუცილებლად გაჩვენებთ. მაგრამ მანამდე ვასრულებთ ჩართვას რუსთავის წინ მიმდინარე აქციიდან.